hoş gördük aziz abituriyentler ve talebeler. Vaktinizi çok almak istemiyorum, bir başa testi geçirelim. Demeli, bize buyurur ki, bu ədədin neçə sadə böləni var? Əvvəl ədədin özünü tapaq. Aydın məsələsi 3 faktoriyal 1 vur 2 vur 3 deməkdir. Yəni 3 faktoriyal bərabərdir 1 vur 2 vur 3. 6-nın kvadratı çıx. 1. 36-dan 1 çıxanda 35. 35-i sadə vurğularına hasılı kimi yazsaq? 5 vurursun 7. Deməli bizim burada 2 dənə sadə bölənimiz var. Cavabımız 2. Növbəti çalışma. Bu çalışmada bizə buyurur ki, bu ədədlər ardıcıl cüt ədədlərdir. Ardıcıl cüt ədədlər, yəni məsələn, birinci ədəd əgər n-dirsə, digər ədəd n üstə gəl 2. Bilirik ki, cüt ədədlər 2-2 artır. Növbəti ədəd n üstə gəl 4 və s. Yəni, bu ədəddən bunu çıxanda və yaxud bu ədəddən bunu çıxdı, cavab 2 alınır. Birinci üsul. 7, n üstə gəl 7-dən çıxanda 8 en üstte gel 2'ni beraber iki bu çalışmanı halledek. Demek bununla bu okşardır. Bununla da bu. Menfi en üstte gel 5 beraberdir 2. Menfi en beraberdir menfi 3. En beraberdir 3. Okşar hadleri ıslah edek. 8'den 7'den çıkanda 1'den, 2'den 7 çıkanda 5 beraberdir 2, n beraberdir 7. Bizden buyurur ki, bu n'in natural kıymetlerinin hasili 3 vur 7 beraberdir 21. Növbəti çalışma. 2'ye ve 7'ye bölünen neçə dənə 2 rəqəmli ədəd var? Uşaqlar, aydındır ki, 2 rəqəmli ədəd 10'dan başlayır, 99'da bitir. 2'ye ve 7'ye bölünürsə, 2 vurulsun 7 beraber 14. Demeli yerine ne 14'e bölünmeli. 14'e bölünenler 14, 28 vesaire gelip 98'de kurtarır. Burada neçə ədəd var? 98'i bölende 14'e bizim cevabımız demeli 7 dənə 14'e bölünen 2 rəqəm. Bu çalışmada buyurur ki A ədədinin 4'e bölünməsindən alınan qalır tapır. Biz bilirik ki, cüt ədədlər, yəni bu ədəd 2-yə bölünür. Cüt ədədi 2-yə bölünürsə, həmin cüt ədədin 2-nin kvadratı da 4-ə bölünəcək. Deməli, bu mötərizədəki ifadə kvadratla yerə 4-ə bölündüyünə görə bizim cavabımız, qaldığımız 3. Bizə buyurur ki, A çıx B fərqini tapaq. Diqqət edin, uşaqlar, A 7 B-dir, B isə qaldı yerində. 7, B, B. Bərabər 28. Ən kiçik ortak bölünəndə belə bir qayda var ki, əgər bir ədəd digərinə bölünürsə, bölünən burada ək olur. Yəni 7, B ifadəsi. B-yə bölünəndə bu bizə, bu bölünən bizə ən kiçik ortak bölünən yer. Deməli 7 ilə bərabər 28. 28'i 7'ye böldüm 4. A çıx B bizə 7 B çıx B'ni verir. 6 B o da beraber 6 vur 4. 24. Dikkat etmiş olalım. Biz biliriz ki A ve B eğer natural ədəddirsə bu iki natural ədədin hasili 17 olması için biz bu vurğuların birini 1, digərini isə 17 göstermeliyiz. 1 vur 17 bizə verdi 17. Deməli B oldu 17. B'nin yerine 17 yazarsa, B'nin elə bir natural ədəd yoxdur ki, ona vuranda cavab 5 alınır. Deməli, B'nin yerine 17 yaza bilmədik. Bu vurğuları yerini dəyişsək, sözsüz ki, hasil dəyişim, 17 vur 1, 17. B'nin yerine 1 yazarsa, buradaki kimi, deməli, 1 isə 5'ə vuranda cavab 5 alınır. Deməli, A bərabər 17, B bərabərdir 1, C bərabərdir 5. Bəli, bunların cəmi 23. A üstə gəl, B cəmini tapaq. Aydın məsələdir ki, bu olur təklik, A isə 10-luq. 10 A üstə gəl, B bərabərdir 2 A üstə gəl, 4 B. 10 A çıx, 2 A bərabərdir
Mənfi 5 de gel 4 B. 8 A beraber 3 B. Burada bir noktama dikkat edin aziz talebeler. Burada B'ni A'nın məxrəcine 8'i 3'ün məxrəcine getirə bilərəm. A böl B beraberdir. 3 bölünsün 8. Deməli 3 üstü gel 8 beraber. Yine eyni qayda ilə Z'i Y'in məxrəcine 5'i 6'ın məxrəcine getirsəm Y böl Z beraberdir. 6 böl 5. Eyni zamanda burada X böl Z beraberdir. İkin də məxrəcini bir yazıb işimizi rahatlaşdıraq. Dikkat edin. Z burada 5'dir. Burada isə 1'dir. Bu Z'ləri eyniləşdirsək, sanki ortak məxrəcə yetirir. Kəsirlərin toplanmasındakı kimi. Bu sürət məxrəcini 5'ə vurarsa, 5 və 10. Bizə buyurur ki, X üstə gəl, Y üstə gəl, Z'i tap. O da bərabər 10 üstə gəl, Y'nin yerinə 6, Z'in yerini isə 5, 21. Deməli bizim cavabımız A'nın sadə bölənlərinin sayı 3'dür. Daha doğrusu M'dir. 3'ü sonra tapacaq. A'nın vurğuları ayaq. 6'ını yazıram 2 vurur. Hərəsinin üzərində M üstə yerdir. M üstə yerdir. 21'i yazıram 3 vur 7. Üzərində hərəsinin M çıxdır. M çıxdır. Bu hasılı taparsaq, bu 3'ü 3'ə vurarkən üstlər toplanır və mənfi 1 ilə, mənfi 1 ilə müsbət bir silah olur. 2'nin üzərində M üstə gəl 1 qalır. 3'ün üzərində 2 M, 7'nin üzərində M çıxdır. Yəni M ilə M toplanır 2. Burada sadə bölənlər 2, 3, 7. Yəni 3 sadə bölən var. Deməli, M bərabərdir 3. İndi isə A'nın natura bölənlərinin sayı da var. A bərabərdir 2'nin üzərində 3 üstə gəl 1, 4. 3'ün üzərində 2 vur 3, 6. 7'ün üzərində 3 çıx 1, 2. Burada sadə bölənlərinin sayı düsturuna əsasən S bərabər 2'nin üzərində 4 üstə gəl 1. 6'ın üzərində 6 üstə gəl 1. 7'ün üzərində 2. Cavab 101. Deməli 9'u n kubuna vuranda bu 4 rəqəmlə ədəd edibsə, deməli bu ədəd 9'a bölünür. 9'a bölünməsi üçün rəqəmlərin cəmi 9'a bölünür. 8 üstə qədər 7, 15. 15'in üzərindən 3 gələrsək 18. Deməli m oldu 3. 9 n kubu bərabərdir 3087. 3087'ni 9'a bölərsək 30'un üzerinde 3 dəfə, 38'in üzerinde 4 dəfə, 349. Deməli, n kubu bərabərdir 7'nin kubu, n bərabər 7. Bizə buyurur ki, n vur n hasilini tap, yəni 3 vur 7, 21. Deməli, A və B ədədlərinin əbov, ən böyük ortak bölənin 30. Ortak olmayan sadə vurğuların hasılı isə 15'dir. Bizə deyir, A üstə gəlməyin ən böyük qiymətini tapaq. Deməli, əziz tələbələr, burada ən böyük ortak bölənin 30 olduğundan həm A 30'a bölünməlidir, həm də B. Deməli, A'nın yerinə hər hansı bir 30 N, N'in yerinə də 30 N yaza bilər. Yəni 30 M ilə 30 N ortak vurğu, ortak bölənin 30 olacaq. Həmin burada M vur N isə bizə C'ni, yəni 15'i verir. M vur N yaza bilərik. 1 vur 15, 3 vur 5, 5 vur 3, 15 vur bir şəkildə götürə bilərik. Deməli A bərabərdir. 30 vur 1, 30. E bərabərdir. 30 vur 15, 450. Bu belə. İndi növbəti.
A beraberdir 30 vur. M'in yerine 3 yazarsak 3. 90. B beraberdir. 30 vurulsun. N'in kıymeti 5. 150. Demek burada en büyük. Aydın mesela 90 ile 150 bize. 30 ile 450 cemine kişiden verdiğine göre 30 üstte gel. 450 beraber. 480. Bizim için en büyük. Cevap 480 oldu. Demek iki rəqəmli ədədin əvvəlini və sonunu iki rəqəm yazsaq, deməli həm əvvəlini, həm sonunu iki rəqəmli ədədi yazıram. Alınan bu ədəd verilmiş həmin bu iki rəqəmlidən 32 dəfə böyük olar. Biz iki rəqəmli ədəd A5 şəklində yazırıq, əvvəlinə sonuna 2 yazırıq və sonradan, yəni bu ədəd, bu verilən əvvəlki ədədən 32 dəfə böyük olduğuna görə 32-yə vurduq. Bu çalışmanı həll edək. Demək, təklik 10-luq, 100-lük 1000-lük 2000 üstə gəl, 100A üstə gəl, 10B üstə gəl, 2 bərabər 32 vurulsun, 10A üstə gəl, B. Yəni təklik və 10-luq. Bu çalışma həll etsək, 2002 üstə gəl, 100A üstə gəl. Deməli, 100A üstə gəl, 10B. 2002 ədədini bu tərəfə keçirdərək bu ifadələri isə növbəti bərabərliyin sol tərəfinə keçirdik. Oxşarları islah edək. Mənfi 220A çıx 22B bərabərdir. Mənfi 202 hər tərəfi mənfi 22 qrubuna bölərsək 10A üstə gəl B bərabər 91. Deməli, AB bərabər 91. Həmin ədəd bizə 91 ədədini verir. 23 üzərində 23 hansı rəqəmlə qurtarır? Deməli, əgər hansı rəqəmlə qurtardığını istəyiriksə, bizə sonuncu rəqəm bəsidir. 3-ün üzərində 23. Biz bilirik ki, 3 üstü 4 bizə verir 81. 3 üstü 4-ü neçə dəfələrinə özünə vurarsa, yəni bu bizə verəcək 81 vur, 81 vur, 81. Onda sonu aydın məsələ ki, 1-i 1-ə vuranda 1-lə qurtarır. Yəni üstü 4-ə bölünən 3-ün qüvvətləri 1-lə qurtarır. Bunu yazırıq 3-ün üzərində 20 vur, 3-ün üzərində 3. Burada 3 üstü 20 1-lə qurtarır. 3-ün kubu isə 27 olduğundan deməli bizim üçün lazım olan sonuncu rəqəm 7 rəqəmi oldu. Deməli AB ədədini 9-a bölükdə qalıqda 1 alınır. Deməli AB-ni 9-a bölündə qalıqda 1 alınırsa ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə həmin ədəd 9-a bölünür. Bu qaydaya əsaslansa deməli bizə bu AB ədədinin 9-a bölünməsi üçün tam 9-a tam bölünməsi üçün 8 çatışmır. Yəni 1-in üzərinə 8 gəldikdə 9-a tam bölünür. ABC ədəd 9-a tam bölünməsi üçün bu olmalıdır. AB 8. Deməli C ədədi 2 rəqəmli ədədin təkliklərinin sayı onluqlarının sayından 2 vahid böyükdür. Yəni təklik onluq BA-dan 2 vahid böyükdür. Bu ədədin rəqəmlərinin cəminə hasili 144 olarsa bu ədədi tapaq. Diqqət edin. Rəqəmlərinin də təklikləri onluqlardan böyük olan, 2 vahid böyük olan ədədlər yazıq. 13, 24, aydın məsələ, 3, 1-dən 2 vahid böyükdür. 4, 2-dən 2 vahid böyükdür. 35, 46, 57, 68, 79. Buradan o tərəfəsi artıq yox. Deməli, 13-ü əgər 1 üstə gəlirsə vursa, 13 vur 4. 52. 24-ə əgər 2 üstə gəlir 4-ə vurarsa, 24 vur 6, 144. Deməli, bizim cavabımız 24.
daha doğrusu bölünenlerin sayı 8. M, M naturalde bize deyik A'nın bölünü tapaq. Bilir ki, bölünenlerin sayı üstürü M üstüne gəl 1, bu M üstüne gəl 1'dir. Bu da bize verir 8'i. 8'i vurgulara ayırsaq, 8 ya da 1 vur 8 və 2 vur 4 və 4 vur 2. 1 ilə 8 ola bilməz və ya 8 ilə 1 olamaz. Çünki 1 olası M dərəcə 0 ola, M 0 olarsa alınmaz. Çünki bizə ifadədə verir ki, M və M naturalədir. 0 da bilirik ki, naturaləd deyil. Deməli, M üstə gəlir, 1-in cavab. Bərabər 2, M üstə gəlir, bərabər 4. M bərabər 1, M bərabər 3. Deməli, A bərabər 2-nin üzərində 1, bu 3-ün üzərində 3. Bu bizə verir 54. İkinci hal. M üstə gəlir 1 bərabər 4, M üstə gəlir 1 bərabər 2. Yəni, M bərabər 3, M bərabər 1. A bərabər 2-nin üzərində 3, bu 3-ün üzərində 1. 8 dəfə 20. Bizə lazım olan cavab 54. Çünki bizdən bölümünü istəyir.